Bakıda rəssam Əzim Əzimzadəyə həsr olunan Bakı Dizayn Festivalı keçirilib. İlk dəfə təşkil olunan bu festival çərçivəsində ziyarətçilər müxtəlif yaradıcılıq stendləri, art installasiyaları ilə tanış olmaq imkanı qazanıblar. Festivalın əsas məqsədi yaradıcı şəxslər arasında fikir mübadiləsini təmin etmək, dizayn sahələrinə olan marağı artırmaq, yeni dizayn sahələrini təbliğ etmək və gənc sənətkarlara özlərini göstərmək imkanı yaratmaqdır. Ümumiyyətlə, birinci Bakı Dizayn Festivalıdır. Buna kimi biz 2015-ci ildən Grafik Dizayn Azərbaycan qrupu adından Azərbaycan Dizayn Forumları təşkil edirdik. 2 ildir ki, biz fasilə vermək, yəni pandemiya şəraiti ilə fasilə verməli olduq və bu il konsepti dəyişdik və düşündük ki, forum formatını biraz genişləndirməliyik. Festivalın yaradıcılıq zonasının əsas mövzusu qlobal istiləşmə və su problemlərinə yönəlib. Bununla bağlı rəssamlar damcı şəkilli maket üzərində rəsimlər çəkiblər. Bundan başqa qrafiti rəssamları onlar üçün ayrılmış xüsusi zonada öz yaradıcılıqlarını nümayiş etdiriblər. Festival çərçivəsində bir sıra rəssam, fotoqraf, memar və dizayn sahəsində çalışan şəxslər öz təcrübələrini ziyarətçilərlə bölüşüb. Rəsul Həsən növbəti festivallarda daha çox yaradıcı insanı bir araya toplamağı hədəfləyir. Bakı Dizayn Festivalı saytından da elan vermişdik ki, kim istəyirsə öz əsərlərini nümayiş etdirə bilər. Orada da müəyyən müraciətlər olmuşdu. Lakin növbəti il artıq biz seçimi az aparacağıq. Daha çox biz bunu eləyəcəyik onlayn qeydiyyatı ilə. Artıq insanlar göndərsinlər əl işlərini, nəyi sərgiləmək istəyirlər, hansı yaradıcılıq sahələrini sərgiləmək istəyirlərsə göndərəcəklər və biz artıq onlar arasından seçimi aparacaq. Festival təşkilatçısının sözlərinə görə növbəti illərdə bu festival Azərbaycanın digər böyük şəhərlərində həmçinin bir neçə günlük həyata keçiriləcək. Türkan Bəşir, Amerikanın səsi üçün.